Elm və Təhsil Naziri Emin Əmrullayev dövlətimizin başçısına və birinci xanıma məktəbdə yaradılan şərait barədə məlumat verdi. Açılışı olan Mehdi Mehdizadə adına Cəbrayıl şəhər 960 şagird yerli tam orta məktəbin tikintisi Azərbaycan Respublikasının işğaldan azad edilmiş ərazilərinə böyük qayıdışa dair birinci dövlət proqramına uyğun olaraq aparılıb. Məktəbin layihəsi 960 şagird yerliyi olmaqla 2,71 hektar ərazini əhatə edir. Binada 5 inzibati otaq, rəsmi otağı, musiqi otağı, məktəbə qədər hazırlıq otağı, STEM otağı, iki kimya, iki fizika, iki biologiya laboratoriyası, texnologiya otağı, çağırışa qədərki hərbi kabinet, tibb otağı, iki informatika otağı, açıq çoxnövlü idman meydançası, voleybol meydançası, kitabxana, 430 yerli akt zalı, idman zalı və 120 yerli yeməkxana mövcuddur. Qeyd edək ki, Ermənistanın Azərbaycana qarşı 30 ilə yaxın davam edən hərbi təcavüzü nəticəsində işğal olunan rayonların təhsil infrastrukturu da tamamilə dağıdılıb. İşğaldan azad edilən ərazilərdə təhsil infrastrukturunun bərpası istiqamətində Prezident İlham Əliyevin müvafiq sərəncamları və tapşırıqları ilə hazırda mühüm işlər görülür. Bu, Azərbaycan Respublikasının işğaldan azad edilmiş ərazilərinə böyük qayıdışa dair birinci dövlət proqramında əksini tapıb. Tədbirlər planına əsasən Elm və Təhsil Nazirliyinə 2022-2026-cı illərdə ərazi planlaşdırma sənədlərinə uyğun olaraq yaşayış məntəqələrində təhsil müəssisələrinin tikintisi və bərpası ilə bağlı təkliflərin hazırlanması tapşırılıb.